çox istidir. Biz gəlmişik. Xəritədən baxanda Abşeron yarımadasında o burun hissəsi görsən, qartalın burnu. Bax, həmən oradayıq, Zirə qəsəbəsindəyik. Dadlı-dadlı pomidorların yetişdirildiyi məkan Zirə qəsəbəsinə gəlmişik. Bu gün burada qız toyudur. Necəsiz? Çox yaxşı. Yorulmayasız. Çox sağ olun, çox sağ olun. Gələn ayaqlarımız var olsun. Həmişə belə yerlərə gələsiniz, şatlıqlara gələsiniz, çəkəsiniz, eləyəsiniz. Bizi sevin. Mən bu toy yiyəsiyəm, mən hesab edirəm, nənəsiyəm uşağım. Gəlinimizin nənəsisiniz? Bəliyim. Maşallah. Siz? Mənim bibisiyəm. Bibisisiniz. Siz? Qonşusuyam. Mən uzaq qohumam. Qonşusu qızı, qonşu qızı. Pomidorlar zirə pomidordur yoxsa? Bəli. Bəli. Onların daha balaca-balaca, qıpqırmızı bilir. Belənçilər də var. O da var. Özünüz yetişdirirsiniz yoxsa alırsınız? Yox, indi kənddə yetişdirirlər, daha bizdə yoxdur da. Bizdə olsaydı öz parnikimiz özümüzdə olardı. Qonşu parnikindən. Dedim bəlkə həyətdə özünüz üçün yeməyiniz üçün əkərsiniz. Qabaqlar bir 15 il, 20 il bundan qabaq əkirdik. Amma indi yox. İndi qonşulardan alırsınız. İndi alırıq. Neçə verirlər kilosunu? Nə bilim, deyəsə 30 köpüyə verirlər, 25 köpüyə. Neçə verirlər bir də bir, hə? 40 köpüyə. 40 köpüyə, balaca-balaca qıpqırmızı zirə pomidoru, 40 köpüyə. Gəlin, gəlin. Ay, bura nə yaxşı səhərində. Salam. Necəsən? Yaxşıyam, siz necəsiniz? Yaxşı olun, həmişə özüm belə gülsün. Biz bugün gəlinimizin istəyi ilə gəldik bura. Bugün gəlinimizin qız toyudur. Adın nədir gəlin? Şəhanə. Şəhanə. İnşallah həyatın da şəhanə kimi olar. İnşallah, inşallah. Neçə yaşın var? 22. Qəşən bəziyiblər sənə. Çox sağ olun. Bəli, bəli, razıyam, çox razıyam. Hansı salonu ilə? Hələ demə, pul alıblar yoxsa yox? Hə, alıblar. Onda demə. Nərmin Abbasdır. Sağ olsun, çox sağ olsun, təşəkkür edirəm. İstədiyimi mənə verdi. Bu kənddə əzəldən qalanlardansınız. Əksini mənim anam Sovetskilidir, atam Zirəlidir, buralıdır. Anamı oradan gəlin gətirib bura, biz ona olan evlatlarıq. Hə, bu da mənim qardaşımın qızıdır. Gəlin bura köçürsən, yoxsa başqa yerə? Gürgan qəsəbəsi. O haradır? Pirallahi. Buradan ora gedəcəksiniz? Bəli, bəli. Qohumdur oğlan? Uzaq qohumdur, bəli. Necə oldu bəs tanış oldunuz? 6 ildir mənə istirdi, mama da vermirdi. Sonra qismət verdilər. Necə oldu, fikirlər dəyişdi bəs, anan gedir? Nə bilim, qismət. Çox elçi gəlib gedib, nənəsi? Olub, olub. Hər dəfə nə deyib bu yola salıblar? Hər dəfə deyib ki, məli gedmirəm, mən uşağım hələ. Mənim vaxtım çatmayıb. Necə oldu saqqızına uğradı? İndi saqqızına uğradı ki, bilirsiniz necə? Gələr, soruşarsınız. Uğrayıb da indi necə isə uğrayıb. Yəni, əsas odur ki, razısan. Bəyimiz işləyir. Bəli. Nə işləyir? Dinədir. Çörək zavodunda şofer. Vəssalam, çörəyin sənin bol olacaq hər zaman. Bəli, bəli. Sən özün işləyirsən, yoxsa? Əvvəl işləmişəm. Nə işləmişsən? Xalçoyma mərkəzində Monid operator. Çox pozitiv gəlindir, çox güləriz gəlinimiz var. Biz onu 16 ildən sonra tapmışıq. 16 il olmadı. Acı qardaşı yox. Yox, təkcə bircə dənədir. Hə, 16 ildən sonra Allah bizə ona verdi. Ona görə əkən böyük. Evdə heç olmasa yırığış eləməyi, yemək pişirməyi nənə sörgədiblər? Yavaş yavaş, qayğanaq pişirməyi bilir. Sonra narazı olarlar, ha, deyərlər ki, o da duzsuz. Qaynanam gələr, soruşarsınız. Əsas odur ki, duzluğunu çox eləmirsən. Bəli, bəli, duzsuz. Ziyandır, orqanizmə ziyandır. Amma yer yığışdı, bunları bacarar. Bacarar, o heç də. Durduğu yorğan döşəyini yığışdıra bilir, oturduğu stolun üstünü yığışdıra bilir, bəs də də qalan da öyrənər də sonra. Tək qalacaqlar, yoxsa qaynana ilə? Qaynana ilə. Qaynana sənin canını alacaq. Yox, yox, qətiyyən elə deyil. Sən tezlərindən altıdan durğuzacaq səni. Necə mən, yat, yat, yat. Təki durğuzsun. İndi təzə-təzə ilə hamı deyil, qoy yatsın, dincəlsin. Qoy durğuzsun, mən razıyım, lap tezlərindən durğuzsun, işləcək. Bəli. Yəni siz öz nəsiyyətinizi vermişsiniz? Vermişəm. Vermişsiniz ki, qaynana nə dedi? Bəli, bəli. Dedi, burada otur, burada oturacaqsın. Dur, duracaqsən. Evin bir oğludur? Bəli, bir də bacısı var. Bacısı ördədir. Ailəlidir, uşağı var. Həyət ev olacaq onlar? Bəli, bəli. Toyuq cücə, inək saxlayırlar. İnək yox, amma toyuq cücə var. Ördək var. Mən, mən, gəl, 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 gəl,
Gəldin bacıyam. Hoş gəldiniz. Gəlin, bacısı adı yox. Bacım ay oldu. Əmi qızıdır. Əmi qızıdır. Buradaydım, e? Burada arada getdim de. Onu bacıyam, əmimizin kızı yox. Adın nədir? Əmi qızı. Xanım qız. Xanım qız. Harada yaşayırsan xanım qız? Zirədə. Zirədə. Nə iş görürsən Zirədə? Salonda işləyirsən, bax. Evdar xanımam. Evdar qadın. Evdar qadın. Zirələr nə dadlı nəyi bişirə bilir, ləzzətli? Ya da küftə bozbaş, ya da qovurma. Küftə bozbaş qovurma. Bəli. Vəssalam. İndi başqa fikirlər də olur. Nə qədər qonaq çağırmısınız? Nə qədər? Bir 300 kimi olar. 300 adam qorma yeyəcək. Bəli. İndi onu biz bilənik. Məcəb çox da olacaq, az olacaq onda. Həm də elan verir yaxı kətdə Sərpayımız var Ətiyə xanım. O elan verir. Bir belə gedib çağırmırlar. O biri toyda durur Sərpay deyir ki, sabah ya birisi gündə indi aynı tarixini deyir ki, Flankesin qızının toyudur. Sizi hamımızı toya çağırır. Aha. İfsə o indi kim gələcək? Məcəb bütün kənd yığılıb gələcək. 500 nəfər olur, 1000 nəfər. Dəvətnamədən əlavə siz dəvətnamə paylamırsınız. Paylamırsınız. Ha, nə maraq. Sərpayı özü elan eləyir toylarda, bizdən qabaqki toylarda. Ki plan günündə, plan saatda. Bir də yadlarından çıxarır. İndi hər toyda təkrar eləyir. Hə, bir ay ərzində hər toyda təkrarlanır. Nənə siz də burada yaşayırsınız? Yox, yox. Mən Ramanda yaşayıram. Ramanda yaşayırsınız. Məlmə işləyirsiniz? Xeyr. Harda işləyirsiniz? Elə Ramanda. İşləmirəm, 70 yaşım var, harada işləyirəm. Maşallah iş verməzdim 70 yaş sizə. Gəlinimizin atası, anası. Mən onların sonrakı nənəsiyəm. Əsl öz nənələri rəhmətə gedib. Yoldaşım, bax xanım qız bunun adı öz nənəsində, o yoldaşımın birinci arvadı. Bunlar o birinci arvaddan olan bax, bu qızdı, o biri qızdı, o şimdə vardı. Sonra mən getmişəm buna. Bundan da iki uşağımız var da bu kişidən. İndi bu böyük oğlunun qızıdır. Düz 16 ildən sonra bu kişi oğlunun qızıdır. İndi barək qardaşı da var burada. İndi bunun yoxdur. Bunun da indi atası da rəhmətə gedib, anası da rəhmətə gedib. Allah rəhmət eləsin. İndi biz eləyirik toyunu. Ruhları şad olsun. Çox sağ olun, çox sağ olun. İnşallah ruhları səni görər, səni xoşbəxt olmağı görər. Sevinəcəklər. Bəli, bəli, bəli. Allah sizə can sağlığı versin. Cehiz bəs, cehiz. Cehiz. Vermişsiniz yoxsa? Yox, hələ oğlanın toyu gecə olacaq. Avqust ayında olacaq oğlanda. Ona 10 gün, 15 gün qalmış. Biz onu cehizinə alacağıq, meybilinə alacağıq, evini bəzəyəcəyik. Rəmzin adı nədir? Ərəstan. Yaşıdsınız, sən neçə yaşın var? 22, 31. O niyə bu vaxta kümbəsi? Hə, səni gözləyirəm. Bəli, bəli, bəli. 7 illik. Sən ad günləri, bayramları, hamısını səni vaxtı-vaxtında təbrik edirik. Bəli, necə lazım? Bəli. Razısan əsas məsələ. Əsas adı razıyam və xoşbəxt olaq. Əsas adı qızıldır, puldur, evdir, hamısı boş şeydir. Amma lazımdır onlar. Lazım yerində. Amma özlərini bir-birini başa düşsələr, bir-birinə yola getsələr, o elə xoşbəxtlikdir. Qızıl da var, mebel də var, oturub durmaq da var. Əsas özlərini bir-birini başa düşsünlər, mehriban olsunlar. Biz də qırağdan baxıq, sevinir. Sərpayının vəzifəsi nədir ümumiyyətlə toylar? Əlində toyu çubuq idarə, tutur. Bəli. Kim özü yaxşı aparmadı vurur. Çıxardır bayraq. Amma idarə edir. Yəni kim əvvəl kim oynayacaq, onların havası çalacaq növbə ilə. Bəli, bəli. Birdən kimsə sözə qulaq asmayanda. Ha, sözə qulaq asmayanda özü şey idarə eləyir də. Özü bir təhər yola salır. İndi bu Sərpayını çubuğudur bu.
ləzzət eləyir aş, nədir, aşbazların yanına gələndə ocağın istisinə. Yayda dağdan bilmir hara getsin bu istinin əlindən. İstidir. Necəsiz? Yaxşı, sağ ol. Hoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Kartof qızarması. Hə, qovurma. Qovurmadır da. Bu da ət. Ancaq ət, ikisini bir yerdə versin. Bəh, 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 bəh. Ləzzətdir, ləzzətdir. Bir tiyan. Və bunlarda nə var? Kartofdur. İkisində də. Yox, nə pomidor? Pişmiş pomidor. Bunu da yanına qoyursun. Hə, yanına qoyuruq. Əsas odur ki, dadlı olsun, doyumlu olsun. O qədər yemək pişirirlər, bir də görürsünüz toylarda. Aha. Qonaqlar bir dənə, iki dənə yemək yiyir, qalanları israf olur. Kənddə. Amma burada bir dənə yemək pişirir, dadlı olur, hamı da yiyir. Hamı da doyunca. Hamı da razı qalır. İçilən çay doğma olmalıdır, xoş ətir və rahatlıq verməlidir. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə için. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qapılsan, çay, çay, çay. Ənnə boxçasının sponsoru milli mebel brendimiz olan Embavuddur. Embavud brendi müştərilərin istəyini nəzərə alaraq seçilmiş məhsullara 30% endirim kampaniyası elan edir. Bundan başqa cehiz almaq istəyən müştərilərimiz üçün Levanta yataq, Levanta qonaq, Frost yumuşaq alana, Liberto döşək, Levanta sadə masa, jurnal masa hədiyə olunacaq. Gloria yataq, Gloria qonaq, Bianco yumuşaq alanlar isə Reno mətbəx hədiyə qazanacaqlar. Yalnız Embavud Padamdart mağazasında isə Embavuddan mebel alın, Maxi Azdan texnika hədiyə qazanın kampaniyası ilə aldığınız məhsulun 20% dəyərində texnika hədiyə qazanın. Evinizi gözəlləşdirmək çətin və bahalı iş deyil. Embavudla daha rahat yaşayın. Embavudda Cehiz Festivalına start verildi. Əziz qızlarımız, əziz atalarımız, əziz bəylərimiz, evinizdə gözəl mebellərin olmasını istəyirsinizsə və münasib qiymətə onda yolunuzu məhz Embavuddan salın. Embavudda Mebel Festivalı, Patamdart 2-ci yaşayış massivi, 2 saylı sahə, əlaqə nömrəsi 126, 055 226 66 14. Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsə, məhz Dolce Shine-la istifadə edə bilərsiniz. Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Gəlməmiş, gəlinimiz mağara keçəcək, mağaranın açılışını eləyib bir qol qaldırıb oynayacaq, ondan sonra keçəcək içəri, oğlan evini içəridə gözləyəcək.
Amma mən görürəm ki, qızlar da gəlib bizim gəlinimizi təbrik eləməyə. Xoş gəlmişsən. Xoş gördük canım mənim, çox sağ olun, var olun. Xoşbəxt olsun, gözəl gəlinimiz subaylar üçün olsun inşallah. İnşallah sən öz təbrikivi sözü mahnı ilə verərsən, gəlin də elə sənin mahnı ilə içəridə oynayacaq. Can, inşallah, sevə-sevə, əlbəttə ki, inşallah. Ayağınız sağ olsun, olmayanlar üçün olsun. Dəyərli qonaqlarımız, mən də hər birinizi salamlayıram. Gözəl gəlinimizi ürəkdən təbrik edirəm. Xoşbəxt olsun, bəxtəvər olsun. Nə qədər ki, burada əyləşən subay qızlarımız var, hər biri üçün olsun. Leyla xanım da sağ olsun ki, bizim rayonlarımızı qarış-qarış gəlsin, bizim adətimizi, ənənəmizi həmişə öndə tutur. Gəlinimiz üçün gözəl bir mahnı oxuyum, ətrafında dövrə vuraq oynayaq. Evimizə gəlin, gəlin, sığlayıb telin. Thank you.
Hoş geldiniz. Gözümüzün kökü sarıldı. Biz gecikdik, biraz siz hoş geldiniz. Mən bəyin xalasıyam. Xalası, hoş gəlmisiniz xala. Xoşbəxt olsunlar bəyimizə. Xoşbəxt olsunlar, qoşa qarsınlar. Sizi də görməyimizə çox şad olduq. Sevindik sizi görüşməyimizə. Çox sağ olun. Həmişə siz xeyir işit gəlir. Sağ olun. Baylarımızdan görəsiz. Allah xeyir versin sizə. Sağ olun, çox sağ olun. O gün olsun ki. Allah xeyir versin. Sağ ol, sağ ol. Salamatlıqla aparasınız. Gətirin bir-bir xonçalarınıza baxaq nə gətirmisiniz. Gəlinimiz yerlə gör razıdır xonçalardan. Gəlinimizə xoşbəxtlik arz edirəm. Dilanə xanımı təbrik edirəm. Səhər salamat aparsın evinə. Amin. Xonçaları gətirin bir baxaq. Siz göstərirsiniz də adətdə var ki, xonçaları bir-bir qonaqlara göstərəcək. İçəridə göstərəcəksiniz. Onda bir-bir keçək içəri. Səfa gətirib. Xonçalarımız mübarək olsun. Allah xeyir versin, Allah mübarək eləsin. Xoş gəlsin insanlar. Bir gözəl arkadaşlar gəlsin. Bəyimiz gəlimiz. Məclisimizə təşrifin. 10 yıllar üçün olsun inşallah. Şahanə qızımız, xoşbəxt olsun. Bəyimizin anasının gözləri aydın olsun. Yaxşı deyiblər bala, gün o gün olsun bala. Yaxşı deyiblər bala, gün o gün olsun bala. Gözün aydın olsun yan, oğlunun toy günüdür. Sen mənim arzu dinləyim, səninlə birgə vurur mənim ürəyim. Qoy aləm bilsin duzum çörəyim. Qoy aləm bilsin duzum çörəyim. Sözünsün bal dilinden, kaynanalar yarısın. Belə ay kaynana yar yasan, hem kürəkənlərdən, hem
acıyır canım. İçilən çay doğma olmalıdır. Xoş ətir və rahatlıq verməlidir. Min bir dərdin dərmanı çay. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə üçün. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qatılsan çay, çay, çay. Ənənə bağçasının sponsoru milli mebel brendimiz olan Embavud'dur. Embavud brendi müştərilərin istəyini nəzərə alaraq seçilmiş məhsullara 30% endirim kampaniyası elan edir. Bundan başqa cihaz almaq istəyən müştərilərimiz üçün Levanda yataq, Levanda qonaq, Frost yumşaq alana, Liberto döşək, Levanda sadə masa, jurnal masa hədiyyə olunacaq. Gloria yataq, Gloria qonaq, Bianco yumşaq alanlar isə Rino mətbəx hədiyyə qazanacaqlar. Yalnız Embavud Padamdart mağazasında isə Embavuddan mebel alın, Maxiazdan texnika hədiyə qazanın kampaniyası ilə aldığınız məhsulun 20% dəyərində texnika hədiyə qazanın. Evinizi gözəlləşdirmək çətin və bahalı iş deyil. Embavudla daha rahat yaşayın. Embavudda Cehiz Festivalına start verildi. Əziz qızlarımız, əziz atalarımız, əziz bəylərimiz, evinizdə gözəl mebellərin olmasını istəyirsinizsə və münasib qiymətə, onda yolunuzu məhz Embavuddan salın. Embavudda Mebel Festivalı, Patamdart 2-ci yaşayış massivi, 2 saylı sahə, əlaqə nömrəsi 126, 055-226-66-14. Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsə, məhz Dolce Shine-lə istifadə edə bilərsiniz. Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Bu gəlinimizin bəxt üzüküdür. Çox mübarəkdir. Hər iki qudaya Allah xeyir versin, gözü dolusu qismət eləsin. Arzu çəkənlər var, arzu çəkən analarımızın hamına bu cür gözəl xonçalar qismət eləsin. Gözü dolusu qismət eləsin. Yarayanlardan olsun. Oğullu uşaqlı olsun. Çox mübarəkdir. Sən salamatlı nənə köçürsün nəvəsini. Çox mübarəkdir. Gözü dolusu qismət eləsin. Arzu çəkən analarımıza bu cür gözəl qonçalar, bu cür gözəl toyxanalar, bu cür gözəl sənətkarlar hamının evinə qismət eləsin Allah Taala. Çox mübarəkdir. Çox mübarəkdir. Allah xeyir versin, gözü dolusu qismət eləsin. Dilarə gəlin xınaya görə. Allah xeyir versin. Çox mübarək. Xoşbəxt olsunlar, oğullu qızlı olsunlar. Yarayanlardan olsunlar. Çox sağ olun. Deyib can içindəsiz. Mənim ürəyim, canım, ciğərim. Mənim kızım. Can. Can. Allah mehriban eləsin. Bizdən bu demək düşər. Sevinç başımın tacı, kədər ayağımın tozu olsun. Amin. Qızıllar bağlı olmadı sizə? Yox. Xoşbəxt olsun. Özü qızıldan da qiymətlidir. Ondan da yaxşısını alacağım, onun üçün Allah qoysa.
Gəl çıx da bəy. Axşamın xeyir. Necəsən? Sağ ol, çox sağ ol. Sən sərdən işlədiblər. Çox şükür, tərimdə görmürüm. Lampıçka almışsan, sonra nə aldın? Su. Su dalıca göndərdin. Su aydınlıqdır da, o almaq olar. Yönə gözəl qız verirlər sənə. Eşdim, 7 il gözləmişsən onun yolunu. Sevmişsən, yox dəsəydin, nə edəcəydin? Axıra qədər gedəcəydim. Evlənməyəcəydin, axıra qədər yolunu gözləyəcəydin. Bəli. Gəlinizin ad günə vaxtı? Ad günə? Martın 21. Martın neçəsi? Ay səni! Budur 7 illik məhəbbət, budur... Zarafat idi. Budur... Fevralın biri? Fevralın biri də ad günü. Mart, Mart. Sonra nə sual verək? Ən çox hansı yeməyi sevir? Üç bacı da olmasın. Sevir. Bəs bu hansı yeməyi sevir? Düşbərə. Pişirə bilirsən, bakılılar qəşən düşbərə pişirirlər. Bir qaşıqda 15 dənə. Pişirə bilirəm, yoxsa yox. Hətta bir dənə qaşıq 40 dənəsi gedir pişirəndə. 40 dənə, saydım bir-bir. Saymışam. Yaxşı, görüşün. Nə bilim, valla, yenə də getdi, nə tər sevmişsən sən onu, adı günü yadından çıxın. Ayy, bir axar mənə. Dinlə, özünə salaxan, o başqa şeylər var, ha. Burada, burada. Bəs sən mağaz eləyəcəydin, nə oldu? Dedim, bəs mənim şokoladım anı. Anı şokoladı. Maşındadır. Gedi gətirməyə. Gəl, gəl. Qızımız şokolad üçün ürəyə gedir. Qonaq kim gəlidir, mənə mütləq şəkildə şokolad alın. Almışam maşındadır. Ərib indi olur. Yox, kançınır üçün. Xoşbəxt olsunlar, yargarlardan olsunlar. Ay və bəy, mübarəkdir qurduğun bu ev. Ay bəy, mübarəkdir qurduğun bu ev. Sözü qəlbinə sən yaz olunsunlar. Kiminin oğlu düz var, tam
verişimizin baş sponsoru Azərçaydır. Azərçay bizim gəlinimizə də gözəl bir çayı göndərib. Bax, bunun içərisində. Dəmləyərsən, içərsən. Düzdür, bugünə vaxt yoxdur. Ərə gedəndən sonra dəmləyib içərsən ərəsində. Qaynanam üçün dəmləyəcəm, o içəcək. Azərçay doğma çay. Xoşbəxtlik arzulayıram. Xoşbəxt olsunlar, yar-yanlardan olsunlar, oğullu şadlı olsunlar. Şan xanım Sərbayədir, adət var ki, toy olanda elan edirlər, bax belə. Sədaqət Azər, Sevil Hüseyin, yetdisi Sevda Nadir, Şəfayət Zaman. İndi burada xanımları elan elədi, hamı gələcəyə. Bu, əlbəttə. Qız toyudur da bunlar. Qız toyudur bunlar. Ayın 14-ü Sevil Zabit, Təranə Bəhruz. 16-sı Sahibə Namik. Ənənə boğçasına, alqış bir dəndə gözəli gəlsin. Sizə alqış gəlsin, Xəzər televiziyasının ənənə boğçasına. Sağ olun, var olun. Bir də xoş gəlmişsiniz. Bu bizim ən gözəl adətimizdir, nənələrimizdən qalma adətdir. Ona görə də biz çalışırıq ki, adətlərimizi heç vaxt pozmayıq. Bu adət ənənələrimiz bizim daimi olsun. Mənası nəydi? Mənası nəydi? Mənası xoşbəxt olsun. Xına Həzrət Fatimən adından başına vurdur. Onun mənası var. Onun da mənası odur ki, həmişində əlində ruzu olsun, çörəyi olsun, bərəkətli olsun, evi bərəkətli olsun. Və qız uşaq oturdu. Ata yavrum, ana yan deyən kəsləri. Gözəl evlat baxış edirik ona. Bakı toylarında olmazsa olmaz adəti, gəlin tərifidir. Bax, görürsünüz, mağar doludur xanımlarla. Hər kəs oturub toyun gözəlliyindən, adət ənənəsindən, rəqslərindən zövq alırlar və hazırda da gəlin tərifidir. Gəlin şəninə gözəl təriflər yağdırılır və nəmərlər verilir. Müzik